Atəş elementi xüsusən ruhi çalışmalarla bağlı olaraq gücü və dönüşümü təmsil edir. Qırmızı rəngi istiliyi və enerjisi bədəndə güclü bir təsir yaradır. Bu element motivasiya, cəsarət, həyat enerjisi, sevgi və sevinc kimi pozitiv duyğuları gücləndirir. Ümumiyyətlə, Manipura çakrası ilə, yəni günəş çakrası ilə əlaqələndirilir. Və bu çakra şəxsi gücü, özünə inamı, iradəni və cəsarəti təmsil edir. Əlavə olaraq bu element ürək çakrası ilə də əlaqəlidir. Çünki sevgi, daxili həvəs və eşq ilə əlaqəlidir. Xüsusən özünə inamı olmayan, hərəkətsiz qalan və emosional olaraq qapalı olan insanlarda çatışmaya bilər. Bu cür insanlarda ümumiyyətlə aşağı enerji səviyyələri, motivasiya çatışmazlıqları və daxili gücsüzlük hissi görülür. Bu element bu çatışmazlıqları balanslaşdırmaq üçün müsbət və gücləndirici bir vasitə olaraq istifadə edilir. İndi isə məndən sonra təkrarım. Ateşin qırmızı rəngi, istiliyi və gücü ilahi işıqla içimə axır. Onun gücünü içimdə hiss edirəm. Bədənim sarı və içimdəki sevgi, cəsarət və sevinc, yaşama arzum ateşə çevrilir. Sevginin alovu ilə yanmaqda olan ruhum hər keçən gün məni daha güclü edir. Öz gücümdəyəm, özümü şərəfləndirirəm. Güclü və cəsuram. Nailiyyətlərimlə qürur duyuram. Özüm üçün ən yaxşısını seçirəm. Enerjimi sevirəm. Ateşi sevirəm. Mən güvəndəyəm. Mən hərəkət edirəm. Çünki içimdəki günəş hər zaman parlaqdır. İçimdəki işığı qəbul edirəm. Günəşin enerjisinə və varlığına təşəkkür edirəm. Ateş kimi hərəkət edirəm, onun kimi ətrafıma işıq saçıram. Onun kimi enerjiliyəm. Mən parıldayıram. Mən şəfa oluram. Mənbə mənəm. Günəş mənəm. Yaradıcının izni ilə məndən bizlərə dönüşürəm. Mənə verilən gücü qəbul edirəm. Ateşin qırmızı rəngini, istiliyini və ilahi gücünü içimdə hiss edirəm. Zehnim boşdur. Keçmişin yükündən təmizlənirəm. İçimdəki ateş qəlbimi yandırır, ruhumu böyüdür və mənə yeni qapılar açır. Ateşin alovu ilə yanmaqda olan ruhum bütün arzularımı ateş ilə ortaya çıxarır. Motivasiyam yüksəkdir. Enerjim təravətlidir. Həyata keçirəm və uğuru qucaqlayıram. Həyat enerjim yüksəlir. Özümə güvənirəm. Pozitivəm və hər şeyin içində yaxşıya baxıram. Zehnimdəki düşüncələri hərəkətə keçirirəm. Hər yeni başlanğıc mənə sevgi və coşqu gətirir.
Problemlərimi aşmaq və onları dəyişdirmək üçün güclüyəm. Həyatımda tarazlığı tapır, enerjili və özünə inamlı bir şəkildə yaşayıram. Bədənimdəki hər hüceyrədə atəşin gücünü hiss edirəm və bunu ətrafıma yayıram. Zehnimdəki hər düşüncə içimdəki atəşlə düzgün şəkildə hərəkət edir. Özümə və yoluma güvənirəm. Səhərləri asanlıqla oyanıram. Dinamik və gümrah hiss edirəm. Yeni başlanğıclara açıram. Onları sevgi və coşquyla qarşılayıram. Hər çətinlik mənim üçün bir fürsətdir. Onu aşmaq üçün lazım olan gücə sahibəm. Həyatın hər anından zövq alır, həyatıma sevgi və sakitliklə davam edirəm. Uğurlarımla hər gün biraz daha güclənirəm. Hər an biraz daha yetişirəm. Atəşin qırmızı işığı içimdəki gücü atəşlə birləşdirir və mənə sonsuz bir həyat enerjisi verir. Özümə güvənirəm. Hər seçimimdə doğru yolu tapır, qərarlarımı inamla verirəm. Mən bir qalibəm, enerjimi sevirəm və ətrafımı işıqlandırıram. Çətinlikləri aşmaq üçün cəsarətim və gücüm var. Hər şey yolundadır və mən bu yolda inamla irəliləyirəm. Şəfa olsun.